Dost Agentliyinin Bir Sayılı Dost Mərkəzinə 25 mininci vətəndaş müraciəti qeydə alınıb. Hazırda məkdaşımız Rüfət Nadirli Bir Sayılı Dost Mərkəzindədir. O qeydə alınan 25 mininci vətəndaş müraciəti ilə bağlı keçirilən tədbirdən bizə ən son məlumatları təqdim edəcək. Buyur Rüfət, söz sizdədir. Hər vaxtınız xeyir olsun. Bəli, bugün Dost Agentliyində, Bir Sayılı Dost Mərkəzində böyük bir av-hava var. 25 mininci vətəndaşın qeydə alınması ilə bağlıdır bu tədbir. Təbii ki, qısa müddətdə bu dost mərkəzləri öz effektivliyini göstərməkdədir və bura müraciət edənlərin sayının çoxluğu da göstərilən xidmətlərin yüksək səviyyədə olmasına dəlalət edir. Təbii ki, 25 mininci vətəndaşın qeydə alınması və qısa müddət ərzində bu sayın artımı ona imkan verir ki, burada xidmətlərin sayı həm çoxdur, həm keyfiyyəti çoxdur. Və mənim yanımda hazırda Dost Agentliyinin mətbuat xidmətinin rəhbəri Şahin Əliyev. Şahin, xoş gördük, salamlayırıq sizi. Təşəkkür edirik və təbrik edirik ki, 25 mininci artıq vətəndaş qeydiyyata alınıb və bununla bağlı ilk öncə təəssüratlarınız bölüşə, sonra xidmətlərinizə keçərik. Təşəkkür edirəm. Bəli, artıq 25 mininci vətəndaşımızı biz qeydə aldıq və bir qədər sonra, bir neçə dəqiqədən sonra biz bununla bağlı təntənəli mərasimə başlayacağıq və Namiq Nəsibovdur bizim 25 mininci vətəndaşımız, ona hədiyyələr təqdim olunacaq. Təbii ki, bu bizi sevindirir, çünki qısa müddət ərzində artıq 25 mininci vətəndaşa xidmət göstərməyimiz bu həmçinin Dost Agentliyinə, Dost konsepsiyasına, Dost mərkəzinə olan inamın, etimadın göstəricisidir. Çünki insanlar artıq inanırlar, etibar edirlər və səbirsizliklə digər regionlarda, digər həm paytaxtın rayonlarında, həm ölkəmizin digər regionlarında açılmasını gözləyirlər ki, Dost mərkəzinin xidmətlərindən istifadə edə bilsinlər. Təbii ki, bununla bağlı bizim üçün bu bayramdır, bizim üçün sevincli gündür və bununla bağlı biz həmçinin istərdik ki, vətəndaşlarımızı da təbrik edək. Çünki bu Azərbaycanda sosial islahatlar sahəsində böyük islahatların getdiyindən xəbər verir və bu göstərir ki, Azərbaycanda bu sahəyə diqqət çox güclüdür və bu sahədə bizim uğurlarımız, hələ daha böyük uğurlarımız qarşıdadır. Neçə növ xidmətlər göstərilir burada? Artıq məlum olduğu kimi bir neçə müddət bundan əvvəl xidmətlərin sırasında yeniləri də əlavə olundu və artıq 130-a yaxın xidmət göstəririk dost mərkəzlərində və bu xidmətlərin hamısının bir dam altında, bir mərkəzdə göstərilməsi təbii ki, bir unikal bir hadisədir. Dünyanın heç bir yerində bu qədər xidmətin bir mərkəz də göstərilməsi yoxdur, belə bir nümunə yoxdur və sevinirik ki, qürurluyuq ki, bu xidmətləri biz göstəririk və bu xidmətlərin səviyyəsindən vətəndaşlarımız da razıdırlar. Son nəticələr göstərir ki, vətəndaşların təxminən 96-97% bu xidmətlərin səviyyəsindən məmnunluqlarını bildirirlər. Çox təşəkkür edirik, minnətdarlığımızı bildiririk. Və hazırda biz bir neçə dəqiqədən sonra həmin Dost Mərkəzinin 25 mininci qeydiyyatı ilə bağlı tədbirdə də iştirak edəcəyik və ətraflı bilgiləri sizə təqdim edəcəyik. Və burada gördüyünüz kimi Namiq Nəsimov kimi inanırıq ki, digər neçə mininci vətəndaşlarımız da bu Dost Mərkəzlərindən istifadə edəcək. Ətraflı bilgiləri növbəti buraxışlarda çatdıracaq. Hələlik bu qədər. Məlumata görə sizə də, müsahibinizə də təşəkkür edirik. Xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Rüfət Nadirli idi.